yanğın söndürmə balı. Bilirsiniz necə istifadə olunur? Yox. Deməli, atmaq olmaz. Bax, bunu burdan çıxardırsan, bunu elə bil ki, qumbaranın bu qoruyucusu kimi də, bu qoruyucudur. Zapalı. Bunu burdan açdın, çəkartdın və ondan sonra artıq hazırdır. Çəkdin, uçqadır da, elə bil ki, tətik. Tətik yuxarı olsun, artıq işləyəcək. Yəni, çox sadə bir primitivdir, yanğılı söndürülməsi zamanı. Hər mərtəbədə olur, yəni ilk budur. Sonra yanğın yanan zaman, tutaq ki, bu yox. Yüngül belə yanğınlar. Ne eləmək lazımdır? Qum, sonra sakin lapatqanın da yoxdur. Elə bir yerdə sən gəlin lapatqaya çapın. O ucundan da qum gətirmək uzaq. Nə verəcək? Paltarı ne eləmək lazımdır? Paltarı çıxardın, su varsa istadıb ötsən, olmasa. Yəni o qapamalısan. Niyə qapa ayırı? Oksigen, bəli, oksigen. Çünki yanmağa kömək elədiyinə görə onu oksigensizləşdiririk. Oksigensizləşdirmədə nə edir uşaqlar? Bəli, o imkan vermir ki, nə edəsin, yansın. Sonra şit var, yəni, pajarın şit deyirlər, pajarın lökdəsi. Orada yəni, lapatka da olur, lom da olur, qum da olur. Və onun nəticəsində də ondan istifadə edərək söndürmək olur. Yəni, ümumiyyətlə, yəni, bu gün. 1 mart ümumiyyətlə bütün dünyada mülkü müdafiə günüdür uşaqlar. Mülkü müdafiə nədir? Mülkü müdafiə əhalinin belə də təbii fəlakətlərdən, insanların belə də günahı ucubatından baş vermiş zədələnmələrdən, yanğından və s. qorunmasını özündə ehtiva edən tədbirlər sistemidir mülkü müdafiə. Yəni fəlakətlər iki cür olur. Düzdür mü? Bax, təbii fəlakətlər, yəni təbii fəlakətlər insanın iradəsindən asılı olmayaraq Allah Tala tərəfindən belə deyilsə, təbiətdə baş verən prosesin nəticəsində yaranan zəlzələdir, vulkan püskürməsidir, tsunamidir, daşqınlardır, torpaq sürüşməsidir, seldir, bunlar gedir təbii fəlakətlərə. Bir də insanın günah ucubatından baş verən diqqətsizliyindən, ehtiyatsızlığından, qəzalar, məsələn bilirsiniz ki, böyük kimyəvi məhsullar daşıyan qatarlar var, ondan sonra sisternlər var. Bunların Allah zar eləsin, belə deyək ki, aşması nəticəsində, haqlanması nəticəsində böyük bir, belə deyək ki, fəsadlar əmələ gəlir. Sonra müharibələr zamanı dövlətlərin bir-birinə qarşı istifadə elədiyi kütləvi qırğın silahlarının bir fəlakətin bir növüdür. Məsələn, atom bombasının haqlaması, o deməkdir ki, həmin ərazidə bir neçə 10 il heç nə bitmir. Oradakı tən heç bir şeydən istifadə eləyə bilməzsən.